Selam veririm size, bu barnameye bakanlara ve benim sesimi eşidenlere. Ben Muhammed Şükuyam, hemkarım Sedef-i Kuruşniya Utağı Fermanı'nda bugünkü barnamanı tähiyye ve size ira edilir. Bugünkü barnamamızda etirazlar ve etisablar ki, akhirən Düşənbə 28-ci Şəhrivərdə, son üç Rüsanı şəhərlərində ve ayrı şəhərlərdə, Teyranda, Kərəzdə ve Rəşdə olubdur ki, etiraz ediblər Məhsa Əmininin ve hesab qətlində ki, Cumhuri İslamı keçən həftə biləsin oldu. Bu barnamada o modda danışacaq. Munta əvvəl icazə verin, gedək bir seri filmlər vardı bu etirazlardan. Bu filmlərə baxaq ve qayıdaq barnamamızı idam edək. Kız bir sıvı şi şehri var. Tren dazim amuran bir hayatı khanı. Gaz aşka var, dâhil hayatı khanı. Becay to becangi, o hame mahsa hasti. Becay to becangi, o hame mahsa hasti. Becay to becangi, o hame mahsa hasti. Becay to becangi. Sultan keşkeşe, ahul bayat bombeşe. Sultan keşkeşe, ahul bayat bombeşe. Sultan keşkeşe, ahul bayat bombeşe. Filmlerde gördünüz, bu filmler 28-ci Şəhrivər, Düşənbə günüdür ki, etisab ümumidir ki, Gürcüstanın şəhərlərində var. O şəhərlərin adı Sənəndəzdə, Məlivanda, Banədə, Mahabatda, Bukanda, Uşnəviyyədə, Nəqədədə, Livandərədə və ayrı şəhərlər Ustanı Kurusanda bərqüzar olubdur. Ondan əlavə bir seri ayrı etirazlar danışqahlarda, məmləkətin ayrı şəhərlərində, az cümlə Tehranda, Danışqah Əmir Kəbir, Danışqah Tehran, Danışqah Politeknik, Danışqah Əllama, İsfahanda, Danışqah Beyişdi. Kullan bu etirazlar 28-ci Şəhrivərdə ki, qablan fərafan verilmişdir, etisab-ı umumiyyə bərqüz olur. Hətma xəbərləri siz qabdan eşitmişsiniz və şəhət də televizyon kanalı cədiddən və ya ayrı rəsanalardan bu xəbərlərdə cərəyəndə etirazlar, bu etisablar, bu oraya ki, Kürdistan məntəqəsində qayıdırı. O, bilirsiniz, keçən həftə Cumhuriyyət İslamının gəşdiyi şadı Məhsa Əminini zərbə vurdular və öldürdülər. Və onlar, bakışınlar, çox etirazlar oldu zatda 8-də ki, bunun bir hesab nənədən olan şəhərədə. Hətman o filmlərdə görmüş ki, keçən barnamalarda biz mortda barnamamız vardı. Film, güzarış, müfəssələrini fəxş eləmişik. Muntaha bu 28-i şəhri və bir dənə mühim günüdür bu nəzərdən ki, bir fərəxan verildi, əzab opozisyon və bir seri ayrı quruhay müxtəlif ictimai ki, içərədə məmləkətin içində fəaliyyət edirlər. Bu qadır bugün ki, Məhsanın gəyə səsi, gəyə sukut eləməyək, gəyə səsimiz yuxarı olaq.
Ona görə Fərahxan verdilər ki, bu hesab bu etisab ve etiraz umumiyyə ki, xoşbaxtana tamam şəhər, Kürdistanlı şəhərlərində təxəll və ayrı şəhərlərdə bu məsələyə cavab verir. Cumhuriyyə İslamı fikr edir ki, o da ki, pərbəndə sazlıq edir, o da ki, qəşdə işarlı xiyabanda salır, arvatları vurur, əziyyət edir, öldürür, cəmaat kənədə cəmiyyət sakit olur. Bəli, cəmaat sakit olmadı. Cəmaat və məhsa bir dənə bəhanə və sembol oldu bu ki, mərdum tamam məmləkətdə çıxarlar xiyabana və Cumhuriyyə İslamın əleyhinə etiraz edirlər. Filmlerde siz gördünüz, Kürdistan'ın şehirlerinde tamam bazar, mağaza, şehirler, medreseler tatildi ve cemaat bulunmağına etiraz, iş üstüne gitmeyebilir. Danışkağı Tehran'ın filmlerini görürüz ki, danışçılar şuar verirler, biz hamumuz Mehsa yok, cengeler ta cengeliyelim. Kürdistan'ın şehirlerinde şuarları görürüz, eşittiriz, hatman filmleri görürüz. Lakin mesele bir mühim bir, vesil bir mesele oldu ki, alan Cumhuriyet İslamı'nın məhməsəyi salıbdı. Alan Cumhuriyet İslamı kullan özür ki, hatta eğer Kürdistan məntəqəsində, çünkü Kürdistan məntəqəsi həssas bir məntəqədir, həssas bir məntəqədir və hal orada etirazlar çox qüstərdə və vəsidir, beyvicə divandarədə lazımdır bir iki dənə nöqtəni təkid edir. Bu iki divandarədə mütəssifana alan təzə xəbəri ki, əlimizə yetişirdi bu iki günləri 28-ci şəhəri verir ki, neçə morib şəhərin müxtəlif qismətlərində təzahürat olmuşdu, cəmiyyət xiyabandaydı, Cumhuriyet İslamının nüruhay sərqübkəri terən bazıq evlə cəmaata neçə nəfər yaralanıbdı və mütəssifana 4 nəfər də ölüblə və canlarım həndir. Cumhuriyet İslamı bu hərəkətindən ki, divandara deyil, dərbağa qorxusunu görsədim. Bu nəfs bu iki Kürd, Kürdistan, Məhsə, etiraz, etisab, xiyabana gəlmətini Cumhuriyet İslamını vəhşətə salıbdır və Cumhuriyet İslamının adam öldürənləri cinayətkar adamlar düşüblə mərdumun canını hətta əqəl divandarədə. Divandarədə dərbağa bir yana bu qorlu farsı cəngi təmbətən ya küçə bir keçə mərdumlə ki etiraz edirlər və nüruhay sərqübkəri Cumhuriyet İslamının cərəyəndədir ki və əgər təzə xəbərimiz olsa hətməcədir. Adlı bir məsələdir. Bir rejimlə rubarıq, vəhşidir, cinayətkardır, öldürür, əsləhəsi vardır, həmlə edir, mərdumu düşmən bilir. Və bu davada bir davadır ki, mərdumla Cumhuriyet İslamının arasındadır və bu davada bəzən mütəssifanən naçarıq tələfat da verir. Çox yaxşıdır ki, tələfat verməyən, o amada olan, vəli bəzən bərbəriyyət və vəhşigəri hükumat o qədər çoxdur ki, bir balaca etirazı mərdumlarla qorxur. Bu, bunu göstərir ki, Cumhuriyet İslamı bir gün bütün əsləhə elə bilməz hükumatda qalır. Cumhuriyet İslamı yerlə gələndərə qorxur. Yer ki gəlir, qorxur deyib, hesablar getdilər, daliya, cəmaat arvatları da gəkdir, inşallah salaq canlarını. Bu, Cumhuriyet İslamıdır. Bu hükumat, mərdum bu hükumatlə də tərəfdirlər. Və bilirlər ki, bu hükumatlə nə gərək hamısı əl-ələ qoyurlar və etiraz edirlər. Ondan qayda qəncənə də ikinci nöqtə ki, çox mühümdür bu etisab ki, müşəxəsən o qərbi kişfərdə ya bu şəhərlərdə ki, ada pardıq. Ora bilir ki, biləxərə bu etirazlarda arvatların nəxri çox mühümdir. Həm o etirazlar ki, geçən həftə oldu, o zaman ki, Məhsanın xaçıspara mərasımı idi, həm o etirazlar ki, 3-4 gündür geçəndə və həm 28-ci şəhri vərdə arvatların nəxşi çox-çox mühümdir. Arvatlar dərbağə səhvə əvvəl və hesab bu etirazlarda idilər, hecablarını götürdülər, etiraz edilər, biz hamımız Məhsaya. Filmlərdə də gördük, Kürdistan şəhərlərində və filmlərdə də gördük, əz cümlə danışqağı, müxtəlif danışqağlarda ki, Tehranda ki, bu dələn günlərə bağışlayan bərnamədə filmlərini görsədik. Görsədik ki, biləxərə nə qədər arvatların nəxşi mühüm və təyin künəndəsi vardır bu etirazlarda. Bu da bir o nöqtəyi mühümdür ki, hecab, bərbəriyyət, vəhşigəri, nəqz oğuzan, gəş deyişat, təmami bulan müstəqim arvatlara rəbdi var. Cumhuriyet İslamı iş üstə gələndən arvatları sərqüb edir. Fikir edir, arvatları sərqüb edirsə, evlər edirsə, ondan sonra rahat edirlər, ayrı əxşarı camanı sərqüb edir. Ona görə Cumhuriyet İslamı iş üstə gələndən 43 yıl bundan qabaq, əvvəlin xətti müqəddəm cifəyi, cəngi ki vardı, mərdumla Cumhuriyet İslamı arasında arvatlar. Arvatlar əvvəlin quruğu camiədir ki, yox dedilər Cumhuriyet İslamıya, hicab-ı İslamıya, hicab-ı icbariyə yox dedilər, dayandılar. İndi 43 il o doğrudan geçir. 43 il onun elindən, indi də ki, indi Cumhuriyet İslamı qorxur. Arvatlardan qorxur. Əgər hicab geçsə, mantonun qabağı açıq olsa, arvatlar şavva giysələr, daman giysələr, tüylərin eşiyə qoysalar, huzur, həyav, nəzakət-i İslamı qalmayacaqdır.
Cumhuriyet İslamı bunu da bilir ki nezaket İslamı o camiada yoktu. Nezaket İslamı fakat Cumhuriyet İslamı da vardı. Cumhuriyet İslamı'nın arazili o başında. İffet, namus, şeref, cengi namus, cengi her ne ki adların koyuyla fakat Cumhuriyet İslamı. Bunlar merdeme meseleleri. Merdum Cumhuriyet İslamı'nın her taraftan var. Gençli irşadından, vizaret ettilatından, vizaret-i cumhuriyet haricasından tuttu, reisinden tuttu, kamilinden. Bunların hamısının bir gözünden bakar. Bunlar düşmanı merdumdurlar. Bunlar iş üste gelenden merdumun canı kırırlar, tuturlar, asırlar, kesirler, zindana sokurlar. Ve ona göre de ki, bir dakika, arvatlar ki, burada arvatlar bir mühemterin nirudurlar, mühemterin kudrettir ki, Cumhuriyet İslamı'nın kabağında bu kıfırçının içinde dayanıbdır. Ve alan bu doğru, alan bu doğru. Bu husus bu ki Mahsan'ı öldürenler mesela ki Cumhuriyet İslamı'da bu kustarda ve basit geldiler işe. Ve ne fakat Kürdistan'da, belki ayrı şehirlerde geldiler işe. Hem meselik ilerdiler, eylamiye verdiler, itiraz ilerdiler, farahan verdiler, merasım tuttular, name yazdılar, himayete. Bunu gösterdi ki o camiada yok demek hicaba, yok demek İslam'a, yok demek Cumhuriyet İslamı'ya ne kadar kabarı. Bəli, Cumhuri İslamı hələk də ki, hələk də fikirli ki, öldürməklə, sərqob eləməklə, özü ki, bu günləri filmlərdə yürüdü, divanlarda işar edin, fikirli ki, eləyə biləcəkdir bu etirazları sakit eləyir. Bu etirazlar sakit olmalı deyirlər. Bu etirazlar yatmayacaklar. Mümkündür azalar, mümkündür çoxalar, azalar. Ayrı şəkildə, ayrı surətdə, ayrı quşərən gələ çıxacaqdır. Büyünləri Kürdistandır, Kürdistanın şəhərlərinin, Sabah Əhvazdır, Bürgün İsfahanlı, Obusin Təbrizdir, Urumiyyətə Məşəddir. Tamamı etiraz o məcamənin hər yerində vardır və düşməni bu evi hesab müstəqimdir ki, hesabı Cumhuriyyə İslamıdır. Camiyə İranın mərdimi, arvatlar üçün ələn bu mürd danışır o, ilə bu dərəcəyə yetir ki, Cumhuriyyə İslamının qabağında gərək hamı qudrət bir ola, əl-ələ verəqin, əl-ələ verəqin Cumhuriyyə İslamını bir hesab ömrünə payan verəqin. Əgər qərar ola gəşli irşad olmuyor, əgər qərar ola hicab icbarı olmuyor, əgər qərar ola o məhdudiyyətlərə ki, insanlara və bir dicə arvatlara o camiyə gərək Cumhuriyyə İslamının hamısı tamamı kamil aradancılır. Təzalıqda bu bahanəyle ki, Məhsanı öldürüblər, Məhsanı Cumhuriyyət İslamı öldürüblər, müxtəlif qruplar elamı həmbəsəcə edirlər ya məhkum edirlər. Məsələn, bir sərı arvatlar, hünərpişələr, türklərin qısaldıblər, bir xatır bu ki, etiraz edirlər Məhsəyə. Türk qısaltmaq yol deyil. Türkü qısaldırsınız, cənəbə hecabıyı başınıza sorursunuz, bu cevab o mərdim deyil. Cevab o mərdim, məhsab o məhsulardır. Cevabı o mərdim arvatlardır ki, 8-də mərasımı xaksifarıda hecabları atırlar yerə. Tüh qısaltmaq bizim yolumuz deyil. Gərək hecabları ataq, bu oğlu Farsi hecab bərqiran, hecabı gərək ataq, yandıraq, bu bizim yolumuzdur. Buna görə mühəmdir, hətmən fəalin, hətmən onları ki, bu bənəmələrə baxırlar və təqib edirlər, bu məsələyə də təvəccüh edirlər. Və dər hər hal, hər bunu etiraz, hər şəkildə etiraz, əleyhi Cumhuriyyət İslamı, əleyhi hecabdə, bu şəxəsən, bu məhkum eləmək ki, Cumhuriyyət İslamı məhsanı öldürübdir, qabili difa edir, gərək biləsindir. Muntaq, iki nöqtəyə mühəmdir, nəbətdə mən də işarələrə ki, bizim vaxtımız qutaram, mən səyirəm, iki dəqiqədə hətman qutaram. Mühəmdir ki, bu etirazlar idamə tapar. O cür ki, Qustar, Kürdistan, Kürdistanda qalmadı, çıx deyişiyə, bu etirazlar idaməsi olacaqdır. Camədə, camədə cuşu quruşdadır, Cumhuriyyət İslamiyyə yox deyir, hər gün bir quşədən, bir bahanədən etirazlar vardır. Mühəm budur ki, bu etirazlar hamısı, arvatlar, pərəstərlər, danışçılar, tamami o adamlar o ki, Cumhuriyyət İslamiyyə istəmirlər, hicab-ı İslami istəmirlər, buna yox deyirlər, əl-ələ verirlər və bir böyük qudrətmən etiraz olar. Biz böyük səndişə ki, kullu Cumhuriyyət İslami tamamı dəmmədəsqaha sərqub zindan edamın aşqaldaniyyə tarixə təkər. Bu ümidlə ki, bu etirazlar idamı olar və bu ümidlə ki, mərdim muvaffaq olarlar, hətta əqəl o yerdə ki, zorlara çadırı Cumhuriyyət İslamını əqəbləşində qəvvad olarlar. Cumhuriyyət İslamı gərək gedə və bu tənha yoldur ki, o camiədə elə bilərlər insanlar raha olunur. Bizim vəxtimiz burada qutarır. Mən Məhəmməd Şükür, həmkarım Sədəfi Quruşniyə otaq fərmanda sizin amuyuzlə qudafızlıq eləyiniz. Sağ olasınız, yaşayacağız, ta gələn bəlam.